Assalamu aleykum dəyərli izləyicilər. Allahın izni ilə inşallah bu günlərim sizə 2011-ci il ideal bir dənə Chevrolet Aveo çıxardıram satışa. Mexanikadır qardaşlar. Mexanikadır maşınımız. Allahın izni ilə inşallah ki nömrəsindən də gördüyünüz kimi leasingdir. Qardaşlar, hazır leasingdir. Maşın motor, korobkası, kuzası tam olaraq əla vəziyyətdədir. Bir dənə maşının iç görünüşündən də tanış eləyim. Çox şirin qiymətə çıxartmışıq qardaşlar. Çox şirin qiymətə çıxartmışıq. Görürsünüz, ayaq altı işıqlarından elə, selektorindən belə böyük monitoru qardaşım. Oturacaqları zadı tam olaraq əla vəziyyətdə. Allahın izni ilə inşallah ki qardaşlar. Təkrar edirəm, 2011-ci il 1.4 motor, 1800 manat maşın sahibi. Əlavə olaraq bizim zəhmət haqqı qardaşlar 20 ay 413 manatdan. Bir ay periodla maşın veriləcək. Kimə maraqlı olsa buyurun, əlaqə saxlayın.